Təxminən 27 ilə də bir qədər çox işğalda olan Kəlbəcər bugün rəsmən işğaldan azad olundu. Bunu da sakinlər, paytaxt sakinləri və paytaxtda yaşayan bütün Kəlbəcər sakinləri, ümumiyyətlə bütün Azərbaycan bunu sevinçlə qeyd edir. Bu münasibətlə hazırda Heydər Əliyev mərkəzinin yanındayıq və bu münasibətlə paytaxt sakinləri yürüyüş təşkil edəcək. Yüzlərlə şəhər sakini 50-dən çox avtomobillə paytaxtın müxtəlif istiqamətlərində yürüyüşə çıxdılar. 27 ildir ki, bu günü gözləyən yürüyüş iştirakçılarının sevincinin həddi hüdudu yox idi. Çox qürur verici hisslər keçirdik. Çox qələbəmizdir, şanlı qələbəmizdir. Çox sevinirik. Bütün xalqımız, Ali Baş Komandanımız başda olmağına çox sevinirik. Çox fərəhlənirik bu günümüzdən də. Kəlbəcər də qeyddi. Ağdamız da qayıtdı, Allah inşallah Laçımız da qayıdır. Çox sevinirik. Kəlbəcərli olaraq təbii ki sevinirəm. Bizim torpaqlarımız geri qayıdıb. Sağ olsun cənab prezident, var olsun xalqımız. Azərbaycan bütöv oldu. Bundan gözəl hisslər yoxdur. Ən sevincli günlərdir, bugün Kəlbəcərin alındığı gündür. Biz çox sevinirik. Biz Ali Baş Komandanımıza öz təşəkkürümüzü bildiririk. Müzəffər ordumuza çox sağ olun deyirik, şəhidlərimizə. Allahdan rəhmət diləyirik. Bütün Kəlbəcərlər gözünüz aydın. Ali Baş Komandan Prezident İlham Əliyevin Kəlbəcərin işğaldan azad olunması ilə bağlı xalqa müraciətindən sonra paytaxt sakinləri Heydər Əliyev mərkəzinin qarşısından qələbə yürüyüşünə start verdilər. Avtomobillərin üzərinə Azərbaycan, Türkiyə və Rusiya bayraqları asmış yürüyüş iştirakçıları Kəlbəcər azaddır, Qarabağ Azərbaycandır şüarları səsləndirdilər. Paytaxt sakinləri Heydər Əliyev mərkəzinin qarşısından Şəhidlər Xiyabanı istiqamətində yürüyüş etdilər. Bir neçə dövrə vuran aksiya iştirakçılarına yol kənarında dayanan sakinlər də dəstək verdilər. Xatırladaq ki, Kəlbəcər rayonu 1993-cü ilin aprelin 2-sində Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. Bu ilin sentyabrın 27-sindən başlayan və 44 gün davam edən 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan, Rusiya və Ermənistan rəhbərləri tərəfindən noyabrın 10-unda imzalanan sənədə uyğun olaraq rayonun qaytarılmasına qərar verilib. Müqaviləyə əsasən bugün Ermənistan Silahlı Birləşmələri Kəlbəcər rayonunu boşaldıb Azərbaycan Silahlı Qüvvələrinə təhvil veriblər.